Sevinç Hanım, 2022-ci il Azərbaycan üçün xüsusilə də sosial-iqtisadi baxımdan çox uğursuz bir ildi. Əlbəttə ki, mən vurguladım ki, bu il biz həm də xarici siyasətimizin iflasını yaşadıq. Qarabağ üzərində suverenliyimizin təmin olunmadığının hamılıqla şahidi olduq. Bizə verilmiş vədlərin Qarabağla bağlı yalan olduğunun şahidi olduq. Amma daha bir ağır nəticə sosial-iqtisadi həyatda yaşanmaqdadır. Bütün il boyu aydan aya Azərbaycanlılar bahalaşma görüblər. Və müstəqil iqtisadçıların hesablamasına görə 43% ortalama bahalaşmadan söhbət gedir. Əlbəttə ki, bəzi məhsulların 2 dəfəyə qədər artımından da söhbət gedir. Mən onu bilirəm. Hər dəfə mən bu barədə iqtisadçılara istinad edib 43% rəqəmini deyəndə etiraz olur ki, bəzi məhsullar 2 dəfə artıb, bəlkə daha artıq artan da var. Amma ümumiləşdirəndə mən inandığım iqtisadçılar 43% bahalaşma olduğunu deyirlər. Azərbaycan hakimiyyəti xalqı bu 43%-lik bahalaşmadan qorumaq üçün heç nə etməli. Baxın, ölkə bir ilin ərzində neft-qaz qiymətləri qalxıb deyə 20 milyard manat pul əldə edib. Təqribən 12 milyard dollara yaxın pul əldə edib. Və onu da dəqiqləşdirək ki, bu Azərbaycan hökumətinin xidməti deyil. Nefti çıxaran da xarici şirkətdir, onu dünya bazarına çıxaran da xarici şirkətdir, satılır və bizim pulumuz dövlət neft fonduna və dövlət büdcəsinə köçürülür. 12 milyard dollar yeri gəlmişkən, həmin o qiymət artımına görə, məsələn, həmin o dünyanın təcrid edəliyi, Rusiyanın da neft-qaz gəlirləri 150 milyardın üzərindədir. Bunu ona görə vurğuluyuram ki, o nefti qazı satmaq bir hünər deyil. Bu sadə onun müştərisi başının üstündədir. Qiymət də qalxıb və bu hökumətin xidməti deyil. Bunu bilək. Amma o 20 milyard manatdan nəyə görə bu xalqa heç bir pay düşmədi? Nəyə görə bu insanların maaşları o bahalaşmaya uyğun olaraq indeksasiya edilmədi? Pensiyalar, müavinətlər o bahalaşmaya uyğun indeksasiya edilmədi. Nəyə görə? Axı biz bütün dünyadan xəbər tuturuq. Qardaş Türkiyədə görürük. Ermənistanda, Gürcüstanda, Rusiyada, Qazaxıstanda, Belarusda, mən Avropadan danışmıram. Hər yerdə görürük ki, inflyasiya varsa, dövlət tərəfindən maaş, müavinət və pensiyaların da inflyasiyanın üstündə artırılması var. Yəni 43%-lik inflyasiya varsa, maaş, pensiya və müavinətlər də 43%-in üzərində artırılmalı idi. Pul da var. Bu qədər pulu dağıdandan sonra, hələ bu ilin 9 ayın nəticəsinə görə, 12 ayda yəqin daha çox olar, 2 milyard manatdan artıq büdcədə profisit vardı. Bütün il boyu büdcədə profisit olub. Yəni artıq pul, bilmirlər onu hara xərcləsinlər. Axtarırlar o pulu, hara xərcləsinlər, tapa bilmirlər. Çünki xalqa xərcləmək kitablarında yoxdur. Bunu nəyə görə vurğulayıram, əziz həmvətənlər? Bu il ki, siz çox ağır məhrumiyyətlərlə yaşamışsınız, bunun heç bir iqtisadi əsası yoxdur. 20 milyard manat oturduğumuz yerdə, obrazlı desək, Allah başımızdan, bu dövlətin başından töküb, amma o sizə çatmayıb. Büdcədə bütün dağıntılardan sonra 2 milyard manat artıq qalıb, amma sizə çatmayıb. Dünyada güyə qiymətlərin artmasından istifadə edib manipulyasiyalar sizi aldatmaq istəyirlər. Son 9 aydır ki, dünyada ərzaq qiymətləri düşür. Ondan əvvəl var idi qalxış. Amma düşür. Bizdə o söhbət yoxdur. Bizdə bütün qiymətlər qalxır. Dərmanın da, ərzağın da, hər şeyin qiyməti qalxır. Azərbaycan hakimiyyəti monopolist olduğuna görə dünya bazarında olan hər şeyi bizə 3-4-5 qat qiymətinə satdırır. Azərbaycanlılar bu şəkildə bahalığın altında əzilirlər. Sosial müdafiəsiz qalırlar. Ölkənin iqtisadiyyatı batır. Təsəvvür edin ki, Azərbaycanın iqtisadiyyatı o dərəcədə batıb ki, yəni bu neft-qaz pullarına, asan pullara aldanıblar, heç nə eləmirlər. Ölkənin iqtisadiyyatı, kənd təsərrüfatı, real iqtisadiyyatı o qədər batıb ki, Azərbaycan bir ildə 2 milyard dollardan artıq xaricdən ərzaq məhsulları idxal edib. Təsəvvür edirsiniz, bu cür bütün torpaqları bu qədər münbit olan, bu qədər yararlı olan ölkədə, 9 iqlim qurşağının olduğu ölkədə nəyə görə bir millət özünü yedizdirə bilməsin? İl ərzində
2 milyar dollardan artıq 2 milyar 88 milyon dollarlıq xaricdən ərzaq məhsulları ithal edilsin. İlin sonuna qədər bu 11 ayın nəticəsidir. Yəqin ki, azı 2,2 milyard dollar olacaq. Və bilirsiniz bu rəqəm nə ilə müqayisə oluna bilər? Azərbaycanın bütün qeyri-neft sektorunun ixracı ilə Azərbaycanın. Bu da başqa bir dərddir. Neçə ildir İlham Əliyev sizə danışır ki, güya dövlət səviyyəsində qeyri-neft sektorunu inkişaf elətdirirlər. Bu qədər pul var, bu qədər investisiyalar qoyulur. İndi gəlin nəticəyə baxaq. 3,7 milyon əhalisi olan Gürcüstanda qeyri-neft, orada hər şey qeyri-neftdir. İxrac 4 milyarddan artıq. 3 dəfə artıq əhalisi olan bu qədər sərvətləri və sərmayə qoymaq üçün də 100 milyardları olmuş Azərbaycanda isə 2,1 milyard. 9 ayın nəticəsidir, amma yəqin ildə də həmin nəticələr olacaq aşağı yuxarı. Yəni, Gürcüstandan, heç nəyi olmayan Gürcüstandan, əhalisi də bizdən 3 dəfə az, maddi resursları da, faydalı qazıntıları da bizimlə müqayisə olunmayan dövlətdə bizdən 2 dəfə artıq qeyri-neft ixracatı var. Həmin o Ermənistanda, İlham Əliyevin acından ölür dediyi Ermənistanda ixracat həmin o 9 ayın nəticəsinə görə 2,9 milyard dollar. Yəni, haradasa 40-45% bizdən artıq. 3 milyon da deyirlər heç. Yəni bizdən təqribən əhalinin sayına görə 3,5 dəfə geri qalırlar. Başqa sərvətləri yox. Təsadüfü deyil ki, İlham Əliyev vaxtaşırı acından ölən Ermənistan deyirdi. İndi həmin o sayı bizdən 3,5 dəfə az olan, təbii sərvətlərdən məhrum, yarım blokada vəziyyətində olan Ermənistanda bizdən, bu 10 milyonluq ölkədən 40-50%-ə qədər artıq İxracat var qeyri-neft sektoru üzrə. Azərbaycan bu vəziyyətə salınıb və bu sizin həyatınıza təsir edir. Baxın, ilin sonunda minimum əmək haqlarının və orta aylıq əmək haqlarının müqayisəsi də çıxıb ortalığa. Orta aylıq əmək haqqından danışaq. Orta aylıq əmək haqqı Azərbaycanda gətirib çıxardıblar 487 dollara. Nəyə görə istifadə elədim bu sözü ki, gətirib çıxarıblar? Çünki 487 dollar, bu təqribən 830 manat eləyir. Bu qədər maaş alan adam Azərbaycanda ortalama bu qədər deyil maaş. O median əmək haqqı ki deyirlər, yəni əhalinin yarısının aldığı əmək haqqı Azərbaycanda 410 manatdır. Ölkənin, əhalisinin, dövlət büdcəsində çalışanların yarıya qədərinin maaşı bu ölkədə 410 manatdır. Təsəvvür edirsiniz, necə dolanmaq olar 410 manatla? O əliqatları, o nazirləri, İlham Əliyevin özünü hamısını məcbur eləyəsən ki, bu 410 manatla bircə ay dolanmağın nə olduğunu hiss eləsinlər. Necə dolanmaq olar 410 manatla bir ailəni saxlamaq olar? Amma bəs o 830 manat hardan çıxdı orta əmək haqqı? Özlərinə. Deputatlar, nazirlər, idarə rəisləri, dövlət şirkətlərindəki rəhbərlər 10.000, 11.000, 12.000 manatdan 5.000, 6.000, 3.000, 5.000 manata qədər maaş yazırlar və sonra sizin aldığınız o 300-400 manatla onu paylaşdırırlar, bütün işləyənlərin arasında bölürlər, həmin onların hakimin, prokurorun, deputatın və digər vəzifəli şəxslərin aldığı yüksək əmək haqqı sizin o 300-400 manatı qaldırır və gətirib çıxardır, ortalama olur 830 manat. Əslində, yəni, bu orta aylıq əmək haqqı deyil, bu sizi çaşdırmasın, formaldır. Amma yaxşı, tutaq ki, gətirib çıxartdılar bunu 830 manata, yəni 487 dollara. Bəs indi baxaq, qonşu ölkələrlə müqayisə aparaq. Biz indi qabaqcıl ölkələrdən misal gətirəndə deyirlər ki, buranı niyə görə Estoniya ilə müqayisə edirsən, Çexiya ilə müqayisə edirsən, Almaniya ilə müqayisə edirsən və s. Yaxşı, həmin bu kasıb qonşularla müqayisə edək. Həmin Gürcüstanda orta aylıq əmək haqqı Azərbaycandan 109 dollar hər ay üçün artıqdır. Həmin acından ölən Ermənistanda 115 dollar artıqdır. Qazaxıstanda isə 190 dollar artıqdır. Gördünüzmü, əziz həmvətənlər, bizi nə günə qoyub bu analogsuz idarə etmə? Həmin dövlətlərin hər birində bahalaşma ilə bağlı konkret sosial müdafiə tədbirləri də görülüb. Bir dənə rəqəm vermək istəyirəm artıq Avropadan. Məsələn, Almaniyada
aylar üzrə dəyişir, 8-10%-lik bir inflyasiyadan söhbət gedir. İl ərzində hökumət 200 milyard avro ailələrə yardım edib, onu kompensasiya eləməkdən ötürü. 49, demək olar ki, 50 milyard avro da şirkətlərə. Yəni, cəmisi 8-10% arası inflyasiyanı kompensasiya eləməkdən ötürü. Bir ölkənin hökuməti bir ildə 250 milyard kompensasiya ödəyib millətə ki, sən o bahalaşmanı hiss eləmə. Amma bizim indi 43% bahalaşma şəraitində azərbaycanlılara nə veriblər? Heç nə. Elementar, həmin o əlavə dəyər vergisini azaltmaqla, heç olmasa qiymətləri aşağı salmaq olardı, onu da aşağı salmayıblar. Əksinə, bu ağır vəziyyətdən monopoliyanı artırırlar. Hər yerdə Bravoların və başqa böyük supermarketlərin monopoliyası güclənir və rəsmi statistikaya görə Bakı şəhəri üzrə kiçik ərzaq dükanlarının 50% artıq bağlanıb. Çünki o böyük rəqabətə davam gətirə bilmir. Əziz həmvətənlər, görün, bizə hansı zülümü yaşadırlar. Mən hələ ondan danışmıram ki, ölkədə real iqtisadiyyatın məhv olması işsizliyi nə qədər artırıb, pensiya ala bilməyən insanların vəziyyəti nə gündədir, rəsmən bu il 65 yaşa çatmış bizim ahıl vətəndaşlarımızın 40%-nə pensiya düşmüyüb. Elə bir makinasiya eləyiblər ki, artıq 65 yaşa gəlib çatmaq da pensiya təminatı vermir. Qocalıq müavinəti verirlər, 180 manatlıq. Təsəvvür eləyirsiniz? Hökumətin nümayəndələri çıxıb fəxrlə deyirlər ki, bir ildə 190 min nəfəri pensiya və müavinətdən məhrum etmişik. Hökumətin nümayəndələri fəxrlə hesabat verirlər ki, 1 milyard manata qədər müavinət və pensiyaların kəsilməsindən dövlətə pul qazandırmışıq. Dövlətə qazandırılan pul hara gedir ki? Müxtəlif təmir tikinti adları altında mənimsənilir, daşınır offshore-lara. Təsəvvür eləyirsiniz? Kimdən qazanırlar? Əlildən. Kimdən qazanırlar? Qarabağ qazisindən. Qarabağ qazisinə vermirlər deməli həmin o 50-lik müavinətini. Veterandan qazanırlar. 80 manat nədir? Ayıb deyilmi? Canı qanı bahasına, bu millətə qələbə qazandırmış insanlara o 80 manatı da heç vermirlər ki, nə qədər insanı veteranlıqdan məhrum eləyiblər? Nə qədər insanı Qarabağ qazisini həmin o 50-lik müavinətindən məhrum eləyiblər? Nəyə görə ötən ilin ərzində onlarla Qarabağ qazisi intihar etməyə məcbur oldu? Nəyə görə bizim 50 vətəndaşlarımız, uşaq pulu almayan kasıb övladları bu zülüm içində yaşamalıdırlar? Axı ölkənin pullar başından tökülür. Axı İlham Əliyev dünyanın 80-ə qədər ölkəsinə yardımlardan danışır. Bizim bu qədər pulumuz var ikən, dünyanın istənilən offshore zonasında Azərbaycanın 10 milyardlarla dolları oğurlanıb yerləşdirildiyi bir halda nəyə görə bu məhrumiyyətləri biz yaşamalıyıq? Bilirsiniz, əziz həmvətənlər, mən bunun səbəbləri haqqında da bir neçə kəlmə demək istəyirəm. Qardaş Türkiyədə gedən prosesləri diqqətlə izləyirəm. Oradan misal gətirirəm, ona görə ki, ümid edirəm ki, oranı siz də izləyirsiniz. Başqa, Estoniyadan danışacağıq uzaqdır. Avropadan danışacağıq, abonentlərimiz çıxıb deyəcək ki, yox, onlar inkişaf etmiş ölkələrdir və s. və ilaxır. Az çox bizimlə yaxın müqayisə oluna bilən ölkədir, qardaş Türkiyə. İndi minimum əmək haqqı bilirsiniz, neçə gəlib çatdı? 775 manat pulları dəyişəndə məzənnə ilə bizim 775 manata uyğundur 8500 Türk lirəsi. Amma baxın Türkiyənin televiziyalarına. Bütün günü insanlar sosial məşəqqətlərindən danışırlar. Yoxsulluqla mübarizədən danışırlar. Haqlarını tələb edirlər hakimiyyətdən. Azərbaycanda 300 manat minimum əmək haqqı, orada 775 manat. Azərbaycanlıların amma səsi çıxmır. Xüsusilə Türkiyədə qarşıda iyun ayında seçkilər gözləndir deyə. Hal-hazırda çox maraqlı bir proses var. Bunu sizə mütləq danışmaq istəyirəm. Hər gün orada xalqın müəyyən təbəqələrinə yönəlmiş hansısa qərarlar qəbul edir hökumət. Rəcəb Təyyib Ərdoğan hökuməti demək olar ki, xalqın ən müxtəlif təbəqələrinə ciddi jestlər eləyir. Minimum əmək haqqı artırılır, pensiyalar indeksasiya edilir, kəndçilərə satılan deməli mazut, başqa gübrələr, başqa məhsulların az da olsa qiyməti aşağı salınır. Çalışırlar ki, enerji qiymətlərini də nisbətən aşağı salsınlar, onu dünya bazarından alırlar, çox sala bilmirlər, amma yenə də çalışırlar bundan ötürü. Hətta 65 yaşa çatmamış insanların da vaxtından əvvəl pensiya alması üçün
qanunları dəyişirlər, 2 milyondan artıq adam bundan bəhrələnir və çox sayılı belə sosial güzəşlər edilir. Demək olar ki, hər gün olmasa da bir neçə gündən bir Türkiyədə hansısa bir sosial qrup öz vəziyyətinin yaxşılaşması haqqında hökumətdən qərarlar görür. Niyə görə bu baş verir, əzizim vətəndaşlar? Çünki orada seçici var. Bəli, orada da bizi məyus edən hadisələr baş verir. İstanbulun meri İmamoğlu'nun həbsi kimi qərarlar çıxır və biz məyus oluruq. Amma Türkiyədə hakimiyyətin mənbəyi hələ də seçki qutusudur. Hələ də Türk xalqıdır hakimiyyətin mənbəyi. Orada kimin prezident, kimin parlamentə seçilməsini Türk xalqı müəyyənləşdirir. Və Türkiyə müxalifəti, hökuməti sıxışdırır, tələb eləyir həmin o bütün o sosial güzəşləri, həmin o əzilən insanların haqqını tələb eləyir, hökumət də onlara təmin edir. Müxalifəti qabaqlamağa çalışır. Nə baş verir? Bu rəqabətdən xalq udur. Güclü müxalifət var, onun mətbuata çıxışı var, onun meydanlara çıxışı var, onun parlamentdə söz demək imkanı var, o xalqın haqqını tələb eləyir və hökumət də xalqı o müxalifətə itirməməkdən ötürü, müxalifətə xalqın hamılıqla üst tutmaması üçün istəsə də, istəməsə də bütün o sosial tələbləri təmin eləyir. Bunu nəyə görə danışıram, əziz həmvətənlər? Hələ də bu qədər əziyyəti yaşayan insanların bir çoxsu hələ də fərqində deyil ki, bu qədər haqsızlıq, yoxsulluq, işsizlik, məhrumiyyətlər ona görə yaşanır ki, sizin tərəfinizdən ölkədə azadlıqlar yoxdur. Ölkədə müxalifətin fəaliyyətində normal imkanlar yoxdur. Əgər mən bu danışdıqlarımı gedib parlamentdə danışa bilsəydim, əgər dövlət televiziyasında bu danışdıqlarımı danışa bilsəydim, milyonlarla insana bu fikirlərimi çatdıra bilsəydim, eləcə də başqaları, digər müxalifətçilər, hökumət məcbur olardı nələrsə eləməyə. Bax, ona görə də, əziz həmvətənlər, siz bilməlisiniz ki, hüquqların məhdudlaşdırılması, müxalifətin əzilməsi, bugün o siyasi partiyalar haqqında qəbul edilməsi nəzərdə tutulan o mürtəcə siyasi partiyalar haqqında qanun, medianın əzilməsi, vətəndaş cəmiyyətinin əzilməsi, sərbəst toplaşmaq azadlığının əzilməsi son nəticədə sizin əzilməyinizdir. Sizin sözünüzü deyən olmasın, sizin haqqınızı tələb eləyən olmasın, o milyardlarda sizin payınızı hökumətdən tələb eləyən olmasın. Bax, bu əsas səbəbdir ki, Türkiyədə olduğu kimi Azərbaycanda həmin o sosial proqramlar həyata keçirilmir. Bu qədər pul var, təkrarlamaq istəmirəm. Hər yer milyardlarla doludur, amma sizə vermirlər. Sizə açıq deyirlər ki, pulumuz var, sizə vermirik. Nəyə görə? Çünki siz haqqınızı tələb eləyə bilmirsiniz. Çünki İlham Əliyev hesab eləmir ki, onun hakimiyyəti sizin seçiminizdən asıldı. O hesab eləyir ki, bizim hamımız borçluyuq ona itaat eləməyə. O hesab eləyir ki, bizim borcumuz var hər zaman gəlib ona səs verməyə. Səs verməsək nə edəcəyik ki? Seçkini saxtalaşdıracağına əmindir. Ona görə bizi saymır bu hökumət. Ona görə bu məhrumiyyətləri biz yaşayırıq. Və ikinci səbəb. Bir halda ki, misalı Türkiyədən çəkdim. Davam edeyim. Həmin Türkiyədə bütün bu təbəqələr, o pensiya alanda, o deməli pensiya yaşına etiraz eləyəndə, minimum əmək haqqı alanda, işsizdə, bütün təbəqələr hamısı təşkilatlanıblar. Hamısının özünün dərnəkləri var, həmkarlar təşkilatları var, müxalifətdən əlavə özləri meydana çıxırlar. Bəli, bəli, özləri çıxırlar pensiya tələb eləyirlər, çıxırlar müavinət tələb eləyirlər, çıxırlar minimum əmək haqqının artırılmasını tələb eləyirlər, çıxırlar işsizlik müavinətinin artmasını tələb eləyirlər. Siz heç alırsınız mı işsizlik müavinəti? Neçə milyon insan var Azərbaycanda işi olmayan? Onlar alırlarmı işsizlik müavinəti? Heç bizdə o vərdiş də yoxdur. Heç sizin çoxunuz gedib işsiz kimi qeydiyyata da düşmürsünüz. O haqqı da biz tələb eləmirik. Ona görə əziz həmvətənlər, bilməliyik ki, 2022-ci ildə yaşadığımız bu ağır sosial-iqtisadi çətinliklərin səbəblərinin bir hissəsi də bizi ilə bağlıdır. Hökumətlə, hakimiyyətlə məsələ aydındır. Onlar Azərbaycan xalqını saymırlar, Azərbaycan xalqına özlərini borçlu bilmirlər, sizin dərdinizə şərik deyirlər, acımasızcasına yoxsulluğunuzu müşahidə edirlər, müşahidə edirlər. Amma biz özümüz özümüzə heç olmasa ədalətsizlik eləməyək, özümüz özümüzə heç olmasa haqsızlıq eləməyək. Biz millət olaraq, xalq olaraq nəyə görə haqqımızı tələb eləmirik? Biz xalq olaraq nəyə görə haqqımızı tələb eləyənlərə də arxa durmuruq? Bizi nəyə görə, necə aldadıblar?
Sikdiriblər siyasətdən, bircə sözü əzbərləmişik ki, siyasətə qarışmırıq. Siyasətə qarışmırsan, onun üçün aldığın maaş budur. Siyasətə qarışmırsan, ona görə 3 milyonun üzərində insanın işsizdir. Heç bir hökuməti də narahat eləmir. Heç bir nazir buna görə narahat deyil. Siyasətə qarışmırsan, ona görə də yaşlaşıb 65 yaşa çatanda da hətta pensiya vermirlər. Qocalıq müamiləti ilə bizi başdan eləyirlər. Siyasətə qarışmadığın üçün uşaq pulu almırsan, siyasətə qarışmadığın üçün bu ölkənin sərvətlərindən sənə pay düşmür, siyasətə qarışmadığın üçün hökumət bizləri xalq olaraq saymır. Bütün bunların hamısını deyərək hər birinizə o müraciət etmək istəyirəm ki, heç olmasa qarşıdan gələn 2023-cü il bizi dəyişsin. Siyasətə də qarışaq, taleyimizə də sahib çıxaq, sərvətlərimizə də sahib çıxaq, o sərvətlərdən haqqımızı da tələb eləyək. Hökumətin bizimlə belə acımasız, qəddar davranmasına da imkan verməyək.